Xeyr qadan alım. Gedin İska müəllim sizi araşdırsın, ondan sonra qoş. Maa hər zəng eləyəri, mən qoşmuram. Hə, İska müəllim araşdırsın. Maa desin qoş, mən də qoşacağam. Hə, hə, yaxşı. İska müəllim bir nömrəli paket çıxarışıdır. Ged onu araşdır özünü. Vəssalam, o gəlsin, maa desin ki qoş, ondan sonra qoşacağam. Yoxsa mən tanımadığım insanları qoşmuram. İki kişi daha. Çox az. 21 kişidir. Kişiye deyir ki, kravatı da paraşıyır. Ey, mən səsimizə millət gəlir, Allah, səhər yatıb hamını gəl. Köşək bir dənə cəmat durur, yemək yemədi, bizdən başqa hamı biz yedik. Bəli. Burada Tima denen şey televizyon oğrasın. Ha. Değil. Oğruyum mu? Oğra ne? Değil. Oğruyum mu televizyonu? Oğra oğra. Yaxşı idi. Gördün uşaq da deyir oğra. Oğruyum çok güzel olsun. Dersen sen hepiz oğru da ölü ye. Mən gev dağ keçisi götürəcəm. Vəssalam. Televizyon istəmirəm. Televizyonum var. Gedirəm dağa çıxam. Dağ keçisi götürəcəm. Kim uzam oğra? Bu şey var, televizor var ey, ay oğlan. Bu televizor bu üçüncü mərtəbədə. Buradan turlayacağım aşağı, aşağıdan götürəcəyik. Oğlan da öyle uşaqdır. Heç nə qaqa, get yat, dərslərini oxu. Sənin TikTok izləyən vaxtın deyil. Get kitabı al əlinə oxu. Eşitdin? Hı. Hə. Sənin TikTok izləyən vaxtın deyil. Şimdi şeyine bakayım. Ay sen hansı mektep okumuşsun? Sen hansı mektep bitirdin? İdi ya bakayım. Sen indiyene kimi gelip çıkmışsın? Ben Berden texnikumunu kurtardım. 80 yaşına ya da 2. sınıftan çıkıp dikişim. O 80 yaşına kimi gelip çıkmışsın? 80 yaşına kimi. Ha. 80 yaş yokuydu. 60 yaşı var idi. 60'dan ne? 80'dan neyiz var? Alo. 80'dan da gelip çıkmışsın. Alo. Senin göz açılmamış mı? Ne de camat beni yığır? Buyurun bəli. Sabahınız xeyir. Babuş ne dersin? Yaxşıyıq. Hekki. Bak Kur'an'a andıdır. Bəs mən də ay xanım, balet eləyim. Mən də balet oynamışdım. Bu yabr olmuşdum. O Semka idi, mən idim 4 oyunda. Ona dedim balet oynamasın. Gözlər eləsəniz. Onda xoşdur da bir sözlər. Hə, çox sağ olun. Təşəkkür edirəm. Hə, biz də bəhdəliyik babuş. Hə, lap yaxşı, lap yaxşı. Yeyecek. Allah köməyin olsun. Sağ ol, Allah sizinlə kömək. Fuat marojnanı yağ baş ver qatığa yağ başına. Fuat marojnadır. Denən ay Fuat marojnanı ver qatığa yağ başına. Dey xanım, dey, dey, dey. Dey denən Fuat. Marojnanı verin qatığa tutun başınıza. Gördün də ay Fuat, aldın cavabını. Di geç. Di geç. Sağ ol ay babacığım. Hə, sağ ol. Çoxdan sizə zəng eləyirəm, düşə bilmirəm. Yaxşı, indi düşdürürsün. Hə, çox sağ olun. Sağ ol. Aldın di cavabını ay Fuat. Aldın. Səhərin göz açılmamış. Get ver o marojnanı qatığa, yağ başına. Bəlkə bir tükün çıxsın. Səhərin göz açılmamış mən marojnadır. Huş durum. Ara dur, əsəbləşdim. Nədə? Əsəbləşdim. Niyə? Dur buna. O kişi mən əsəbləşdirdi. Ən fikir verməsin. Deyir, kravat da bana şey. Həqiqdəki bu kişidəki beynə bax ki, düşüncəsizliyə bax ki, üçüncü mərtəbədən aşağı televiz oturuyor oğram oğla. Bu xəstədir, bunun beyni işlədir. İkinci sınıfı qutardı, ama sən nə bilirsən, ikinci sınıfdan sonra getdi ala qaydım. Sən nəyə baş qoşsun, qoca kişidir. Bilmir, deyir televizoru aparma. Kişi dimanı yandı. Göçerek bütün. Alo. Alo. Bəli. Salam baba, bekleyeceğim
Nasılsın? Sağ ol, siz necəsiniz? Çox sağ ol. Tontiş qada kimi. Hə, çox sağ olun. Biz hamımız bilirik ki, siz orada zarafat edirsiniz. Aha, biz neyin edirik televizor? Televizorumuz yoxdur ki. Valla bir yataq otamdadır, bir də girəcəyim dedi. Üzün açmamışam. Timaya da salam deyir. Salam deyir sən. Təşəkkür edirəm. Hə, Tima, əcəb edirsiniz. Nə işləyirsiniz, oğruyun aparın. Bayram hamısının pulunu verin. Yo, oğlanmırız. Ha, yo, oğlanmırız. Biz oğruyuz. Niye danışırız? Gördük, kafka tarafı değil. 5-5 yaşı var. Nasıl seni öpürüm, bağdaki kendimi de. Sağ ol, hanım. Çok sağ ol. Sağ ol, sağ ol. Biz oğruyuz, ay Allah. Deyirdi ki, şey deyir ki, oğruyun aparın. Oğruyamaz mən. Mən oğru deyiləm. Bu. Bayram haradadır, öğündə. Aytma, telefon deyir ki, mən susmayacağım. Sen, bəli. Çok sağ olun, siz nə tərsiniz? Şükür sağ olun, siz neysen Bakıya gəlbirsən? Hə, indi çıxıram Bakıya. Hə, ha? Ha? Yolda gözləyirsən, inşallah. Hə, yaxşı. Deyir, yolunu gözləyir, kim de bilmir. Tima, ya gedək. Gedək hala, deyir, ihlal uyarısı gəldi. Canını bağlayıram uşaqlar. Mən qoy geri bildirim göndərim. Canını açı, tezdən açıram.